Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Hamınızı salamlayıram. Bugün sizinlə çiyələkli pirok hazırlayacağım. Əvvəlcədən yumurtanın ağını sarısından ayırmışam. 4 yumurta ağı götürürük və 200 ml'lik stəkanla 1 stəkan şəkər tozu əlavə edib mikserlə qarışdırırıq. Yavaş yavaş yumurtanın sarısını əlavə edirik. Yenidən mikserlə qarışdırırıq. Bir stəkan soyuq şəkildə süd əlavə edirik və yavaş xodda qarışdırırıq. Yarım stəkan duru yağ əlavə edirik. Yenidən yavaş xodda qarışdırırıq. Mikserdən ayırdıq və üzərinə 2 stəkan yarım un bir qabartma tozu bir vanilin əlavə edib və qarışdırırıq. Yavaş-yavaş qarışdırırıq. Baxın, bu qatılıqda alındı. Xəmirimizi bir kənara qoyuruq. 500 qram çiyələk götürürük. Yuduqdan sonra quruluyuruq və yaşıl hissəsini baxın bu şəkildə kəsirik və çiyələyi 2 hissəyə bölürük. Formamıza bitki yağı əlavə edib hər tərəfli sürtürük. Xəmirin bir hissəsini əlavə edirik. Sonra doğradığımız çiyələklərdən bu şəkildə düzürük. Bu şəkildə düzdükdən sonra yerdə qalan xəmirimizi də əlavə edirik. İkinci qat xəmirimizi əlavə etdikdən sonra yenidən çiyələklərimizi baxın bu şəkildə düzürük. Bu şəkildə düzdükdən sonra sobada 160 dərəcədə yarım saat müddətində pişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq çiyələkli piroqumuz hazırdır. Bir qədər soyduqdan sonra qıraqlarından aralayırıq. Gördüyünüz kimi artıq soyduğundan aralanıb. Və formamızdan çıxardırıq. Beləliklə, siz də pişirib afiyətlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.